Дополните предложение информацией из текста. Mətndən istifadə edərək cümləni tamamlayın. Mətnimizdə Suraxanı muzeyi haqqında məlumat verilir və deyildiyi kimi bu muzey neft tankerinin, neft gəmisinin göyərtəsində Xəzər dənizinin sahilində yerləşir və bu gəmi neft daşıma tarixində böyük əhəmiyyəti rol oynayır. Və mətnin ikinci abzasında deyilir ki, bu muzeydə Azərbaycan neftçilərinin, həmçinin Bakı nefti haqqında və yaxud da Xəzər dənizi üzərindəki gəmi qayırma inkişafı haqqında müxtəlif məlumatlar vardır və burada ziyarətçilərə fərqli qədim naviqasiya, yəni yön cihazları, gəmilərin modellərini və dəniz xəritələrini göstərirlər. Və cümləmizi hansı ki biz davam etdirə bilərik. Эффект настоящего морского путешествия создадут. Gerçək, həqiqi dəniz səyahəti effektini yaradan, təəssüratını yaradan interaktiv qurğular vardır bu muzeydə və cümləmizdə deyildiyi kimi интерактивные устройства создадут эффект настоящего морского путешествия.